Salam dəyərli izləyicilərimiz, hər birinizin sabahınız xeyir, hər birinizi xoş gördük. Biz bu günləri Gəncə quzu bazarından başladıq çəkməyə. İlk bu quzular oldu çəkilişimiz. Gözəl qardaş, bu quzular erkəkdir, dişi. Quzuların 36 quzu qalıb, onun 30-u erkək, 30-u erkək, 6-sı dişidir. 6-sı. Qiymətləri neçədir? Qiymətlər 240 manat. 240 manatdan. Neçə kilo ətləri var? Elə 240 manat verirəm, deyirdən. Hansınızsa, bax hansınızsa. Ha. İçini yedir, o köm 240 manat. Köm 240 manat. Dənədən seçmək 250-yə, 260-a. Dənədən əvcə qiymət. Köm 240 manat. Köm 240 manat. Ənki kimin quzularıdır? O qardaşımın. O neçə deyirlər? Allah 180 manat. Bunlar 180-dəndir. Erkəkdir yoxsa mı qarışıqdır? Hangi gözəl oğlan? Hamısı dişidir. Hamısı dişidir. Neçəyə deyil bunları? Neçəyə deyilsən bunları? Qiymətləri hər qiymətə var. 300-də var, 250-də var, 240-a var, 265-ə var. Hər qiymətə var. Bunu şöyle bir kişiye sağlayın. Bunu bir kişiye sağlayın. Akifine var ne o? Sağ ol gözler insan. Keçilerin kıymeti ne çeynendi? Kanalı keçiler 200'e, 210'a, 215'e, tehler 140'a, 130'a, 120'ye, bahırdan aldı. Hayırlı olsun. Gör ne keçilerdi? Axtanı verirəm, 30 manat aparım. Çox güzel. Çalışaq bir gözəl video çəkək. Elə izləyicilərin üçün də maraqlı olsun. Bunlar deməli balallardır, gördüyünüz kimi. Pariz bazar olsun. Neçədir balalı keçilərin? 240 man. 240 man. Bəs subaylar neçədir boğazlar? Boğazlar 160 man. 160 man. Bunların tək-tək satışı var. Neçəyədir bax məsəl üçün? Belə şəhətdə 120 var, belələri 80 var. 120, 80. Belələri 60 var. 60-a. Satışına görə qiymət dəyişir. Elə bir 6 kiloluq çəpşi neçəyədir? 90 manat. Şamil bazar olsun. Nə var, nə yox. Keçilərin qiymətini denəndə balalı ilə və hamısı balalı. Hamısı. Neçə baş heyvandır? 90. Qiymətləri neçədir?
240 manat. İndi balı ilə bir yerdə 240 manat. Qapıya gələn müştəri ilə bazarda qiymətdə fərq qoyursa? Bəli, bəli. Bir heyvanda nə qədər? Ən azı 10-15 manat. Bir heyvanda ən azı 10-15 manat. Neçənci qar nə qədərdir burdakı heyvanlar? Ən çox doğan 4-5. 4-5 ən çox doğan. Gördüyünüz kimi Şamil, bunlardan tək-tək satış var? Satış yox. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi bu günləri çəkək, yəni gözəl heyvanlardan. Daha bir. Videomuzun arxasında Yevlaxda mal dənəsində qoyunlar var. Qoyun videolarında yerləşdirəcəyik, baxarsınız. Çay, mən o dəftələri də Baba, qiymətlərin denən da. Qiymətləri gedir 300-dən 350-yə qədər. 300-dən 350-yə qədər. Bunlar yetikdir, yoxsa? Yox, 1, 2, 3 çoğlu damazlıq, qoçluqlar. Ondan sonra. Bu qoçdur, həmi? Hə, çoğlu qoçdur. Neçə deyirsən o? 520-yə. 520 manat. Alver nə tərdir? Alver şükür Allaha. Bomba insan. Rəlləş var. Rəlləş çox güzel. Nömrəm də götürə bilərlər. 550 dənə heyvanın var. Gözəl. Ruboy vaxtı zəng qəbul olunur. Narahat eləyə bilərlər da. Ruboy vaxtı. 550 dənə var qapıda. 550 dənə. 550 baş heyvanı var. Bazarla qapıla fərq qoyarsan qiymətdə. Əlbəttir, hələ birini də kəsəcək bu yesinlər alana, müsadiyanama qələsin gəlsin. Allah canımızı sağ eləsin. Oğlum, hələ küləyəm burda. Qiymət 3000. Maşallah olsun, gözəl. Bunları neçə edirsiniz? 8-2-3-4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 -
Tural, bu qoşlar neçəli? 4.5-dan başlayır 7-yə kimi tarif. 4.5-dan baş, 450-dan başlayır 700-ə qədər. Tural qardaşım gözəl. Qəşək qoşları var. Thank you.
Salam dəyərli izləyicilər, hər birinizin hər vaxtınız xeyir, hər birinizi xoş gördük. Xoş gəlmişsən qardaş. Bu günlərin may ayının 18-19-u. 19-u, 19-u. 19-u. Amin. 480 baş heyvandır. 480 baş. İçində qardaş 30-a yaxın qoş var qoş. Aha. 20 dənəsi bal aldı, təzə doğub yəni. 20? Hə, heyvan 300-ün ağzında quzu dişi var. Bax heyvanı belə kim istəsə 490 manatdan 330 manatdan kom verir. Bax belə. Aha. Kom istəsə 330 manatdan verir. Yox, gəlib seçib götürsə qardaş, hansısa 50 dənə, 20 dənə, 10 dənə. 100 dənə, 80 dənə ses götürsək yəni qiymət danışa bilərəm. Ünvanımız Yevlaqra. Bax bura. Yevlaqdan gələn yoldur, 9-cu yoludur. Mal biləsinə dönər. Aha. Döndün. Bax Astarovka yanı dön gəl trast. Bax bir 30 metr gəlirsən qardaş, burada sağa dönürsən, bax bu da bizim birinci yatağımız. Tam burada bizdən başqa yataq yoxdur. Bir də bu heyvanı elə bir ses salana necə? Siz salanda bax gələcək Əlaqə nömrəni də deyərsən? Əlaqə nömrəm 0-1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 0-
Manla, zadla barteri var mı? Məsəl üçün, nə maşını ilə? Valla, Hyundai, Kia, Dizel olan, Benz, Prado olsun. Bax, mənə bu başa uçur. Bəyələm ki, biri... Hamısı əsrində qanlı, hamısı da damar heyvandır. Elə bir biri heyvanla dəyişmək istəyir. Malla da, mən də onu istəyirəm. Bax, qarış, çək. Bax, yerinə bax, heyvan. Bax, qızıl yerinə. Hamısı qızıl yerində ölüyor, amma yəni qızıl yerinə. Bax, da, məllim, baxın özünü. Qarış, heyvanla dəyişmək istəyir. Onu da danışmaq lazımdır, gələ də. Şüvayə deyim mən sağ. Sağlam lan yoxsam dana ilə, duna ilə. Sağlam lan deyəsəm dana olsa bomba deyəcəm, sağlam olsun. Mən payam 80 metr uzunluğu var, bax görsən qardaş. Aha. Çoxluq saxlama yerim var. Otundakı maşallah olsun, bax çək. Allah özü hər kim alsa xeyir versin. Amin, maşallah olsun, maşallah olsun. Həqiqətən gözəl. Bax, sürü qardaş, bax, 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 əllə. Bu quzuları da həmi? Bəli, bəli, quzuları. Ey, bax, qızım, kərə quzuya, bax, quzularına, bax. Bax, quzuları belə quzuları, bax, qardaş. Görsən nətən quzuları. Aydındır. Bəli. Deməli, dəyəri izləyicilərimiz. Aferin. Endirimlər olacaq biz tərəfdən gələnlərə. Yəni bizim vasitəmizlə gələnlərə burda işləyirəm gözlə. Endirimlər olacaq. Çünki olmur ki, buna heç kim hesab vurmayın, heyvan da məlum. Bax qoçlara da bax qardaş. İçində neçə dənə qoçu var? 20-dən artıq. 20-dən artıqdır. Bəli, bəli, 20-dən artıq. Yəqin 19-u maydır bu gün çəksən, 20-si mayda paylaşarsan. Elə bu gün də paylaşarıq. Yox, yox, 20-si mayda paylaşaq. 20-si də paylaşa bilərsən, 20-si də. Heyvana bax, heyvana bax, boş da öyle bu, boş yere şeye bax. Bax, arasına bax, gel. Bax, heyvana birbirine bak. Şeylere bak, çal kuyruklara. Süper. Kardeş, böyle kom da alabilirsiniz, 5'in de alabilirsiniz, 10'un da alabilirsiniz. Kimin gücü neye çatır? Kimin neye gücü çatır alabilirsiniz? Ha, burada şey, saya yani problem yoktur. Yani ben yox, qardaş, bunun hamısını satıram, bunun 20-sini satıram, 20-sini alana yəni satılır, yox, elə söhbət yoxdur. Kim neçəsini istəyir? Ola bilər ki, o 20-dənəsin, 10 dənəsində var. Mən onu 330 manata verə bilərəm, nətər? Seçməsin. Bir qıraqdan çıxardım, ona 20 dənə heyvan verir. Seçməsin. Amma seçsə, bəlkə o mənim 400 manat heyvanımı seçəcək. 380 manatdır, 350 manatdır.
Ona görə deyirəm, qardaş. Ha, yəni? 500 deyə var, mən bunu nətən seçdirəm ona. Aydındır. Deyə baxın heyvanlara. Seçdirirəm, yəni seçmə də satıram. Qiymətinə qədər. Amma belə kom 330-dan yəni qaranlıq, boşlu, boşlu. Bir dənə heyvan çıxır. Bir dənə heyvan çıxır. Bugünlük videomuzu burada da yekunlaşdıracağıq. 19 may. Bəli, qardaş. 2000. Bax, bax, sağ qoyuq, bax, buna bax. Hələ bunlar çəkdim vurmuyor, qardaş, bax. Bax, bax, hələ çəkdim vurmuyor, bax, soğur. Buna bax. Bax, Allah, bax, Allah. Heyvan super. Allah xeyrin versin. Qardaş, barter də var, maşınla da, heyvanla da. Bəli, bəli. Var, qardaş, var. Kimə necə sərf edir o formada, yəni hərəkət edə bilər. Pulla da ala bilərsiniz, belə yəni barter edə bilər. Barter edin deməsin, yəni qiymətinə getirir. Qardaş, qardaş, hər şeyin dəyəri var da, indi 10 minlik maşına hərbəş gəlirmin deyəndə onu kimsə alastırır. Bugünlük videomuzu burada da yekunlaşdırırıq. Allah bir daha alana da, satana da xeyir versin. Gözəl qardaşlar, videomuzu bax burada da yekunlaşdırırıq. Bizdən çəkib göstərmək. Gerisi sizlərin boyunlardır. Daş kəsəndə də olsun zincirlə bizim qoy. Daha da para bilərlər. Daş kəsəndə zincirlə qaytardan onu bəri. Ona da ona girer. Maşallah.
Oldu değerli izleyicilerimiz. Videomuzu burada da yekunlaştırdık. YouTube kanallarımıza abone olup like vermeyi unutmayın. Hal hazırda bugünlük bu kadar. Allah köməyin olsun. Allah bütün balaları saxlasın. Oldu dəyərli izləyicilərimiz. Salam dəyərli izləyicilər. Hər birinizin hər vaxtınız xeyir. Hər birinizi xoş gördük. Bugün deməli ayın 18-i, 5-ci ay, may ayı. 2024-cü il. Bax belə 400 baş. Balalı, yetik şəhərlər var. Deməli, köm qiyməti ayrıdır. Seçilmənin qiyməti az-az ayrıdır. Ünvanımız Yevlax rayonunun Malbinə kəndində. Bax, gördüyünüz kimi hal-hazırda qiyməti haqqında tam məlumat verəcəyik. 400 baş heyvandır. 400 baş. Qiymətin deyəcəyik hamısını. Buna bax. Ay maşallah. TikTok izləyicilərimiz. Səhifəmizi takip edin ki, daha da möhtəşəm videolar sizlər üçün gələcək. Qardaş, belə bunu köm neçə deyirsən? 325 manatla. Bəs seçmə neçəyə? 50-si yüzün göstərir, biraz yuxarıda da qaldır. Yəni, köm bu şəkildə satılır. Bunun içində neçə qoçu var? 20 dənə qoçu var. 30 dənəsi də balalıdır. 30-u da balalıdır, hə? Balalılara demin satsan? Neçəyə? 450 ilə. İndi bir aşağı yuxarı yer olar da yəqin ki. 400 dənədir burada heyvan. 430 baş. Düz asfaltın qırağında magistral yolun. Asfaltdır, bax o deyə, bax o.
Ve bak kuzularına. Ama içinde kaçak saz kuzular da var ha. Ve bakın kuzular da. Birinci, ikinci karnı. Şeye girdi. Kardeş yanı içinden gelip 10 tane de alabilirsiniz. 5'ini de alabilirsiniz. 10'unu da alabilirsiniz. 20'sini de alabilirsiniz. 30'unu da alabilirsiniz. 50'sini de alabilirsiniz. 100'unu da alabilirsiniz. Ünvanımız Yevraklarının mal kendi. Otuz tanesi de balalıdır. Dört yüz otuz baş heyvandı. Tam etrafını çekirəm, baxın. Yani elə bilməyin, birini qoyub birini çekirəm, yox. Yani nə varsa bax buradadır. Əsas oldu ki, sizlərin ürəyincə olsun, sizlərin zövqincə olsun. Bizim bir qardaş, elə hər biri bizim qardaşdır, fərqi yoxdur. Yüzbaş istəyir Laçınlı qardaşımız. Dedi videonu paylaşmamış, atın bizə. Ondan gedək bir 100 dənə alaq aparaq Laçına. Dedim problem yoxdur. Qoy mincirə. Buna baxın. Gör ona göz açı şəhlər. Buna baxın. Koy bana gel içeri sargıyla. Arakan numaramız 055 171 71 57. 055'ine zeng edin, birbaşa sahibinin numarasını verecek TikTok izleyicilerimiz.
Deməli, dəyərli izləyicilərimiz, videomuzu burada da yekunlaşdıracağıq. YouTube kanallarımıza abunə olub like verməyi unutmayın. TikTok izləyicilərimizdən də xahiş edirik ki, baxan qardaşlar, takip edin ki, daha da gözəl videolar, canlılar sizlər üçün açılır. Bugünlük bu qədər. Qardaşımızın əlaqə nömrəsini də qeyd edəcəyik. İstəsəniz bizlə əlaqə saxlayın, istəsəniz özünlə əlaqə saxlayın. Gəlin. Yevlax rayonunun Malbinə kəndindədir ünvanımız. Xeyirli uğurlu olsun. Allah alana da, satana da xeyir versin. Bizdən çəkib göstərmək. Gerisi gözəl qardaşların, gözəl insanların. Bir erkəklər var. Bak, bolluğuna qatmış, bak. Bak, bak, bu da harba, bak, qomralı da çək. Xeyirli uğurlu olsun.